Azərbaycanda bəzi taksi şirkətləri minimum gediş haqqının məbləğini artırıblar. Yeni Avaz TV xəbər verir ki, bugündən Bolt, Uber, Yango taksi şirkətlərində minimal qiymət 2 manat 50 qəpik təşkil edəcək. Belə ki, sifarişçilər qısa məsafə gedişlərində minimal olaraq 2 manat 50 qəpik ödəməli olacaqlar. Məlumat üçün bildirək ki, daha əvvəl Yango, Uber'de minimal gediş 1-1.2, Bolt'da isə 1.5-1.6 azayan olaraq dəyişirdi. Qeyd edək ki, minimal gediş hazırda maksimdə 1, Uklonda 1.4, 189 taksidə isə 2 azayan təşkil edir. İqtisadçı ekspert Natiq Cəfərli də Facebook profilindəki paylaşımında qiymət artırıb. O bildirib ki, qanunlara görə hükumət tarif şurasının səlahiyyətlərinə daxil olan sahələrdən başqa digər sahələrdə qiymət qoya təyin edə bilməz. Stat. Taksi xidməti hökumət tərəfindən tənzimlənməyən xidmət sahəsidir. Əgər eyni gündə 3 müxtəlif taksi xidməti şirkəti eyni qiyməti təyin edirsə, deməli bunu hökumət istəyib. Yaxşı, nə əsasla hökumət belə addım atıb? Əslində bu biznesin işinə birbaşa müdaxilədir. Qanunun əsası da yoxdur. Statın sonu.